الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا ونبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من lisani yefkahu qavli. Əziz qardaşlarım, bugün sizə elə bir nemətdən danışmaq istəyirəm ki, o nemət olmasaydı biz nə doğru yolu tapardıq, nə də qəlblərimiz rahatlıq tapardı. Bu nemət Qurani Kərimdir. Yəni Qurani Kərimi oxumağın savabı və fəziləti. Qardaşlarım, Quran adi kitab deyil. Bu bir insan sözü də deyil. Bu uca Allahın kəlamıdır. Əl-Quran kəlamullah leysə kəkəlamil bəşər. Quran Allahın sözüdür, Allahın kəlamıdır. Məxluqatın, bəşərin kəlamına bənzəməz. Və onun digər sözlərdən üstünlüyü uca Allahın məxluqat üzərindəki üstünlüyü kimidir. Əbu Abdurrahman Əs-Suləmi, Allah ona rəhmət etsin, demişdir. Quranın digər kəlamlar üzərində fəziləti Rəbbin məxluqatının üzərində olan fəziləti kimidir. Və o da Quran ondandır. Ravahu Əl-Beyhaqi fil-Əsma'i və-Sifah. Quran yol göstərir, qəlbi dirildir və insanı xeyrə doğru dəyişir. İnsanı nəyə doğru dəyişir qardaşlarım? Xeyrə doğru dəyişir. Uca Allah İsra surəsində buyurur ki, Əuzu billahi mineşşeytanirracim. İnne hadzal Qur'ana yehdi lillati hiye aqwam ve yubeshşirul mu'minînellezîne ya'malûne's-sâlihat enne lehum ecran kebîra. Həqiqətən bu Quran ən doğru yola yönəldir və yaxşı işlər görən möminlərə böyük mükafat müjdəsi verir. Qardaşım, Qurani Kərimi oxumağın savabı barədə bir çox hədislər varid olub. Və onlardan inşallah bir neçəsini Allahın izni ilə qeyd etmək istəyirəm. Necə ki, hədislərin birində Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Mən qara'a harfən min kitabillah fələhu bihi həsənə vəl-həsənətu bi'əşri əmsəlihə. Kim Allahın kitabından bir hərf oxuyarsa, ona bir savab yazılar. Hər bir savab isə 10 qat artırılar. Yəni, bir hərf 10 savab deməkdir. Qardaşım, sən bir sərfə oxuyursan, bəlkə yüzlərlə, minlərlə savab qazanırsan. Həmçini digər hədisdə də buyurulur ki, İqra'ul Qur'ana fəinnəhu yəti yevməl qiyaməti şəfi'ən li ashabihi. Quranı oxuyun, çünki o, qiyamət günü onu oxuyanlara şəfaətçi olaraq gələcək. Hətta səhv oxuyanlar üçün belə müjdə verdi qardaşlarım. Səhv oxuyanlar həvəsdən düşməsin. Onlar üçün də şəriətimizdə müjdə vardır ki, buyurulur ki, hədisdə وَالَّذِي يَقْرَأُ الْقُرْآنَ وَيَتَتَعْتَعُ فِيهِ وَهُوَ عَلَيْهِ شَاقٌّ لَهُ أَجْرًا. Quranı çətinliklə, kəkələyə-kəkələyə oxuyan və buna ağır gələn kimsə üçün, yəni bu ona ağır gələn kimsə üçün 2 savab, 2 mükafat vardır. Yəni Quranı çətinliklə oxuyana 2 savab var. Yəni qardaşım, sən dayanmamalısan, utanmamalısan, çəkinməməlisən və Allahın izni ilə mükəmməl öyrənənə qədər davam etməlisən. Quranı tərk etməyin təhlükəsi də böyükdür qardaşlarım. Ayələrin birində, Furqan surəsində 30-cu ayədə buyurulur ki, Əuzu billahi mineşşeytanirracim. Və qalə'r-rasulu ya Rabbi İnnə qavmi ittəxəzu həzəl Qur'anə məhcura. Peyğəmbər deyəcək, ey qövmüm,
Ey Rəbbim, qövmüm bu Qur'anı tərk etdi. Odur ki, Qur'anı tərk etmək, yəni Qur'anı oxumamaq, anlamamaq, əməl etməmək, onunla yaşamamaq, tədəbbür etməmək və s. ilaxır. Və habelə Qur'an-ı Kərimi öyrənənlərin fəziləti barədə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub ki, xayrakum mən təalləməl Qur'an və alləməhu. Sizin ən xeyirliniz Qur'anı öyrənən və onu öyrədəndir. Qardaşlarım, hədisin mətninə diqqət edin. Hətta hədisdəki sıralamada Allah Rəsulu öyrənəni öyrədəndən qabağa çəkdi. İrəliyə çəkdi xeyir baxımından. Dedi, sizin ən xeyirliniz öyrənən, sonra da onu öyrədəndir. Qur'anı oxuyan mömin gözəl meyvə kimidir. Yəni dili Qur'an oxuyur, qəlbi Qur'anla doludur və əxlaqı da Qur'andır. Axirətdə də Qur'anın və onun oxuyanın məqamı barədə hədislərdə buyurulub ki, İqra vərtəqi vərattil kəmə kuntə turattil fid-dunya. Oxu, yüksəl və dünyada necə tərtil ilə oxuyurdunsa, dünyada necə tərtil ilə, yəni aram-aram, gözəl şəkildə oxuyurdunsa, burada da elə oxu. Sənin məqamın oxuduğun son ayəyə görə olacaq. Ancaq qardaşlar, niyyət də çox önəmlidir. Yəni burada niyyət və onun təhlükəsi çox önəmlidir. Belə ki, hədisdə deyildiyi kimi, "Təalləmtəl ilmə liyuqalu alim, qara'təl Qur'anə liyuqalu qari." Sən elmi alim deyilsin deyə öyrəndin və Qur'anı sənə qari deyilsin deyə oxudun. Belə hala düşməkdən Allah qorusun. Belə hala düşməkdən Allah qorusun. Qardaşlarım, praktik tövsiyəyə gəlincə isə hədisi qeyd etmək istərdim ki, Allah Rəsulu sallallahu aleyhi və səlləm buyurub ki, xayrul əməli ədvamuhə və inqal. Əməllərin ən xeyirlisi az da olsa davamlı olandır. Yəni, həvəsdən düşmə, dayanma, gündəlik oxu, az olsa belə davamlı olsun. Çünki bu daha xeyirlidir. Allah Rəsulu da bunu hədisində vurğulayıb. Yəni, qardaşlarım, bugün biz saatlarla telefonla məşğul oluruq, sosial şəbəkələrdə vaxt keçiririk, faydasız videolar izləyirik. Amma Quran oxumağa gələndə isə deyirik ki, vaxtımız yoxdur. Halbuki, bizə bu vaxtı verən Allah üçün biz vaxt tapıb onun kəlamını öyrənmək istəmirik və müxtəlif bəhanələrlə, müxtəlif vəsvəsələrlə bundan yayınmağa çalışırıq. Halbuki bu həqiqi səbəb deyil. Bu seçimdir. Qiyamət günü insan vaxtından soruşulacaq. Vaxtını hara sərf etdin? Nə ilə məşğul oldun? O gün telefon kömək etməyəcək. Sosial media kömək etməyəcək. Sənə fayda verəcək olan yalnız və yalnız Qur'an-ı Kərim olacaq. Allahın kəlamı olacaq. Ona görə müsəlman diqqətli olmalıdır. Qur'anı oxumağa, öyrənməyə və onunla yaşamağa səy göstərməlidir. Qardaşlarım, Qur'an-ı Kərim sənin nurundur, sənin dostundur, sənin qurtuluşundur. Ya sənin üçün şəfaətçi olacaq, ya da sənə qarşı dəlil olacaq. Yəni, ya sənin lehinə olacaq, ya da əleyhinə olacaq. Allahdan istəyək ki, Qur'an-ı Kərim bizim əleyhimizə yox, lehimizə olasın. Seçim sənin əlindədir. Seçim bizim əlimizdədir. Sonda uca Allaha dua edərək ondan istəyirəm ki, Allahümmə ec'alil Qur'anəl azimə rabi'a qulubina və nura sudurina və cələə əhzanina və zəhəbə humumina və gumumina. Allahümmə allimna minhu mə cəhilna və zəkkirna minhu mə nesina və rzuqna tilavətəhu ənəəl-leyli və ətrafən-nəhər. Allahümmə amin. Ya Rabbəl aləmin. Allahım, Qur'anı qəlblərimizin baharı, sinələrimizin nuru, kədərlərimizin silinməsi və qəm-qüssəmizin getməsinə vəsilə səbəb et. Allahım, onun bilmədiyimiz hissələrini bizə öyrət, unutduqlarımızı bizə xatırlat
və gecə gündüz onu oxumağı bizə nəsib et. Bu qədər əziz qardaşlarım, Allah Subhanahu taala bizləri eşidib faydalanan qullardan eləsin. Allahın izni ilə inşallah vaxt tapdıqca bu barədə inşallah silsilə dərslər inşallah hazırlama niyyətimiz var. Allah Subhanahu taala bizi utandırmasın. Allah Subhanahu taala bizi hər iki dünyada üzümüzü ağ eləsin. Allah Subhanahu taala bizi Firdevs cənnətinin sakinlərindən eləsin. Qiyamət günü Allah Rəsulu ilə qonşu eləsin. Qiyamət günü Qurani Kərimi oxuyub ucalanlardan eləsin. وأقول قولي هذا أستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه إنه هو الغفور الرحيم سبحانك اللهم وبحمدك نشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليه